Hello çucluqlar. Salam uşaqlar. Sizlərlə bu gün biz Unit 1, bölmə 1-in Lesson 3, 3-cü dərsinə keçəcəyik. Hello, sala. Salam, salam mövzusundadır. Aşağıda sizlər üçün yenə lüğətimizi vermişəm, tələffüzləri ilə, tərcüməsi ilə. Baxaq və bunları yenə dəftərlərinizə yazıb əzbərləyin. Sizlərlə bu gün biz 1-dən 5-ə qədər olan rəqəmləri öyrənəcəyik və əlavədən birincisinin də söz və Su aldım da söyleteyim. One bir, one bir. Two iki, two iki. Three üç, three üç. Four dört, four dört. Five beş, five, five. 5. Copybook dəftər. Copybook dəftər. Ruler xətt keç. Ruler xətt keç. Sual cümləmizə baxaq. Neçə kitab? How many? Nəsə deməkdir? How many books? Neçə kitab? Aşağıda sizin üçün yenə dinləmə vermişəm. Counting 1 to 5 song. Yazarak YouTube kanalına dahil olursunuz ve dinleyeceksiniz. How many? Sual. E, evet, sizlere dedim. How many nesne ne kadar? How many books? Neste kitap? One book. Bir kitap. One, two, two books. İki kitap. One, two 3 books 3 kitab 1 2 3 4 4 books 4 kitab 1 2 3 4 5 5 books 5 kitab deməkdir. Uşaqlar, onu da qeydinizə, nəzərinizə çatdırmaq istəyirəm ki, 1 kitab deyəndə one book dedik. 1-dən çox olduqda, 2 iki və 2-dən daha ə, artıq olduqda isimlərimizin sonuna, əmisal da verdiyim kimi, s şəkilçisi əlavə edirik ki, bunlar da cəmlik bildirir. Lalələr, kitablar kimi, dəftərlər kimi, qələmlər kimi tərzb edirik. Ə, Azərbaycan dilindən fərqli olaraq, ingilis dilində say ismi uzlaşması vardır. Bunları yuxarı səhifələrdə daha yaxşı öyrələcəksiniz. Hal-hazırda sizin yalnız saxlayacağınız odur ki, 1-dən sonra, sözün özünüz deyirik: one book. 2 İki və 2-dən yuxarı öyrəndiyimiz rəqəmlərdə isə isimlərin sonuna s şəkilçisi çatdıracağıq. two books, three books, four books, five books. Aşağıda sizlər üçün yenidən şəkillər verilibdir. Onlar da "How many" ifadələrini iş, işlədərək cümlələr qurub, sual verib və cavab verə bilərsiniz. Belə ki, birini mən sizlər üçün yaratmışam. How many rulers? How many rulers? Neçə xətcəş? Baxırıq. 1, 2. 2 dənədir. Two rulers. 2 xətcəş deyəcək. Digərlərini siz özünüz Group, cümle How many school bags? How many copybooks? How many pens? How many pencils? How many erasers? 1, 2, 3. 3 school bags. 1, 2, 3, 4. 4 copybooks. 1, 2, 3, 4, 5. 5 pens 1 2 3 3 erasers 1 2 3 3 pencils 3 qələm və 3 pozan şəklində cümlələri qura bilərsiniz. Beləliklə bu günkü dərsimizin də sonuna çatdıq. Sağ olun, növbəti dərslərdə görüşənəlik. Də. Sağ olun, sağlamlıqla qalın.